بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد وعلى أهل بيته الطيبين الطاهرين سيما بقية الله في الأراضين واللعن على أعدائهم أجمعين إلى قيام يوم الدين. Dünənki söhbətimizdə bir mətləb mənicə çox mühüm bir mətləbdir. Az da olsa ərz elədim. Və o budur ki, o insan müvəffəqiyyət tapar ki, öz işlədiyi, işlədiyi yerdə fərqi yoxdur, dövlətdir, qeyri-dövlətdir, şirkətdir, xüsusidir, zavoddur, nə bilim, heç fərqi yoxdur. Hər yerdəki insan işləyir, o zaman o işində inkişaf eləyər ki, o şirkətin, o zavodun, o işlədiyi yerin müdürünün həssasiyyətlərin tapa. Bu, dünyada belədir. Baxır, görür ki, mənim müdürümün nədən xoşu gəlir, nədən acığı gəlir. O, özün ondan uyğunlaşdırır. Məsələn, bəzi müdür var, görürsən, xoşu gəlir ki, işçilərinin hamısının paltarı yaxşı ola. Bəzi müdür var, məsələn, xoşu gəlir ki, işçiləri ədəbli ola. Bəzi müdür var, istəyir ki, hər otağa girdi, görə yaxşı musiqi səsi gəlir. Hər müdürün bir xasiyyəti var. Müdür ilə işləyir insanlar. O insan ki, bildi mənim müdürümün nədən xoşu gəlir və hansı şeydən acığı gəlir. O işlərdən ki, acığı gəlir, onu tərk eləyir. Onu müdürün yanında eləmir. O işlərdən ki, müdürün xoşu gəlir, onları eləyir, müdür görür. İndi də bəzi şey demək asan olub dünyanın bu inkişafı ilə, bəzi İslamın da məsələlərin demək düzdür müəyyən çətinliklərdə yaranıb. Amma bəzi şeylər də asan olub. Məsələn, o vaxt desəydin ki, sən hər yerdə olsan sənə baxırlar. Onda heç kim başa düşməzdi. Necə baxırlar? Necə görürlər məni?
Amma indi hər mağazanın girirsən, deyir ki, görürsən çəkir səni, kamera çəkir səni. Küçədə gedirsən, dörd yolda dayanıbsan, qırmızı işıqda dayandın, dayanmadın, keçdin, baxır, yazır, çəkir, görür səni. Oturub bir otaqda baxır. Şirkətdə indi belədir. Oturub müdürüz otağında, otaqların hamısına baxır, görür. Görür ki, bu işləyənlərin hansı müdürün adamıdır, hansı öz qarnına gəlib. Onu başa düşür. Otaqdır, müdürün söhbəti düşür. Biri görür ki, müdürün barəsində danışırlar, çıxır gedir. Deyir, mənim nəyimə lazımdır? Özləri bilərlər. Mən maaşımı alım, ondan da mənə bəsdir. Biri də yox, müdürün əleyhinə danışır. Biri də yox, özün öldürür, müdafiə edir. Müdür də onları görür. Bunları bilmir ki, müdür görür. Bunların xəbəri yoxdur. Amma o görür. İndi o adam ki, əleyhinə danışır müdürün. O adam ki, müdafiə edir, özün öldürür. O adam da ki, qoyur, çıxır gedir, deyil, mənim nəyimə lazımdır? Mənə maaş lazımdır, vəssalam. Yaxşı, müdür onlara heç nə demir. Deyir, o ki, danışır, da indi öz işin görür, danışır da. Ağıllı müdür olsa, biraz qoyma ağıl olsa, o günü çıxadar onu. Amma ağıllı müdür olsa, onu biraz göz örtər, deyər, danışır da danışır. O da ki, qarışmadı, qoydu, çıxdı, getdi. Deyir ki, o gəlib balalarının maaşına görə. O mənim adamım deyir. Mən yaxşı olan, pis olan, məni sövələr, nə bilim, nə deyələr, deməyələr, qeybətimi eləyələr, böhtan deyələr. O qarışmayacaq, o gəlib maaşa. Deyir, onun maaşını verir. Kəsməyin, maaşını da kəsməyin. Onun maaşını yerində verir, o birisinin də günahından göz örtür, amma bu ki, özünü öldürürdü, bilir, bu mənim adamımdır, deyəsən. Bu mənim adamımdır. Sabahları imkan əlinə düşəndə görürsən, bir dərəcə qalxdı yuxarı. Biyaz keçdi, biyaz da yoxladı onu. Gördü, yox, həqiqətən. Hər nədən müdürün xoşu gəlir, bu onları eləyir, müdafiə də eləyir. Yavaş-yavaş qalxır, özündən bu ləyaqət göstərir, qabiliyyət göstərir. Pillə-pillə qalxır, axırda keçir, komandanın içində qalır. Oldu onun adamı. Bax, bu aləm belədir. Mən şirkətdən danışdım, mən şirkətdə adamı deyirəm ki, mən. Mən istəyirəm, deyəm ki, bax, bu aləm bu cürdür. Heç fərqi yoxdur. Müdür Allahdır. Baxır, evdə də baxır, bazarda da baxır sənə, ürəyindən keçəni də bilir, yaxşı niyyəti də bilir, pis niyyəti də bilir, hamısını görür. Bir dənə nəfəs çəkəsən, onun xəbəri olmaya belə şey yoxdur. Özdən neçə yerdə yazırlar. Ki, bir yol qabaq danışmışıq ki, neçə yerdə yazırlar insanı. Hamısının başında da Allahdır. Kümeyl duasında oxuyuruq ki, Allahın əli bütün əllərdən yuxarıdır. Yazanlara da şahiddir yuxarıdan. Bax, əgər biz bunu bilsək, bizim dünyamızın, axirətimizin 80% həll olar. Əgər bunu bilsək biz, bu bir dənəni biz yəqin bilək, 80-90% bizim dünya və axirət problemlərimiz həll olacaq. Necə həll olacaq? Bu dərəcə-dərəcə qalxır. Necə qalxır? Bu həm müdürü tanıyır,
Allahı tanıyır bu insan. Həm bilir Allah nəyi haram eləyib, nəyi halal eləyib, onları da bilir. Onlara da əməl eləyir. Halal haram insanın özünə görədir. Halal haram ki var, o Allaha dür. Namaz qılıbsan, qiyamətdə də belə olacaq. Deyir, mənə nə gətiribsən? Deyir, ilah sənə namaz gündə 17 rəkət. Deyir, onu gətiribsən, cənnətə gedəsən. Deyir, sənə oruç gətirmişəm. Deyir, orucu cəhənnəmin otunun qabağında qəlxan gətiribsən özüvə. O səni otdan saxlayacaq. Mənə nə gətiribsən? Deyir, Məkkəyə getmişəm. Deyir, həccini inirəm mən. Qabaq demişəm bu sözü. Deyir, bir ambar həccim var mənim. Nə inirəm həcci? Sənin həccüvə otmuşam burada. Mənə nə gətiribsən? Hər nə sayır deyim mənə lazım deyir onlar. Mənə nə gətiribsən? Onu gərək tapasan o nə istəyir? O ki, oturubsan, gəzirsən, dolanırsan, namazı da qılırsan, orucu da tutursan, biri də bir yerdə günah eləyəndə desən, mənim nəyimə lazımdır, biri də belə də o adamı oxşuyursan ki, o şirkətdə o maaşa görə gəlib. Müdür bilir ki, sən onun adamı döysən, özüvə görə gəlibsən sən. Allah da deyir, eybi yoxdur, özünə görə gəlib, nünəh ver. Namaz qılır, cənnətə gedə, aparın cənnətə bunu. Oruç tutub cəhənnəmə getməyə, qoymayın gedə cəhənnəmə, amma mənim adamımdır. Əməllərin eləyib, yola salın geçsin. Yaxşıdır, amma mənim adamımdır. Mənim adamım başqadır. O nədir ki, tapa biləsən Allahın adamı olmaq, o çox mühümdür. O çox mühümdür ki, biləsən o nəyə həssasdır. İndi bizim bəhsimiz o məsələdədir. Bu yol inşallah, ömür olsa, qismət olsa, mən bir neçə şey yazmışam ki, Allah nəyə həssasdır. Nə eləsən deyər hə, bu mənimkidir. Nə eləsən deyəcək, o mənimdir, düzdür. Namaz qılırsan, mənə nə? Namazı gətiribsən ki, göstərəsən, səni qoyalar keçəsən. Namazı gətirməsən, birinci dayanacaqda mənzildə səni saxlayacaqlar. Birinci mənzil ki, soruşacaqlar namazdır. Peyğəmbər belə deyir, mən nə bilirəm, getməmişəm, görməmişəm. Peyğəmbər buyurur, buyurur, birinci yer ki, qiyamətdə saxlayacaqlar, deyəcəklər, namazı ver. Hər birinin bir dayanacağı var əməllərin ki, ona baxacaqlar orada. Birinci namazdır, namazı verə bilmədin, keçməyəcəksən, qal çöldə. Qal çöldə, əgər qılıbsan, ver. Qılmayıbsan, yaxşı bir uşaq tərbiyə eləyibsən, sənin namazı qılacaq, göndərəcək, hələ qal orada gün qabağında. Hər vaxt kefi istədi, qıldı, hər vaxt göndərdi, namazın əlvə gəldi, gələrsən, görsədərsən, keçərsən. Vizu olmasa qoyarlar, bir ölçüyə gedirsən. Vizon olmasa qoyarlar, gedirsən, görürsən, ha, mən vermişdim buna viza vırdırarlar, yadlarından çıxıb vırdırmayıblar. Deyirsən ki, mən valla vermişdim vırdırarlar, uşağın yadından çıxıb, deyir, nəcə, eybi yoxdur, qal burada. İçəri gəlmə, qal çöldə. Pasportu göndər, apar, vizanı vırsınlar, gətirsinlər, gəl mənə göstər keç. Mən burada qoyublar, vizası olmayanı içəriyə qoymayacaq. İndi qaldı evlada. Möhtac oldun ona. Hay yuxusuna girirsən, ay bala mənim dərimi soydular axı burada. Ay bala mən qalmışam burada möhtac. Olur bunlar, hamısı var belə şeyləri. Laşeynən hamısı var. Bu axır vaxtlarda bir nəfər rəhmətə getmişdi. Allah rəhmət eləsin. Həqiqətən də Allahın rəhmətinə layiq bir adam idi. O vəsiyyət eləmişdi bir dənə şey verələr bir yerə.
Daha indi mən burada açmıram. O öləndən sonra o yaddan çıxmışdı. Bir müddət keçdi. Bilmirəm bir 6 ay keçdi, 7 ay keçdi, 8 ay keçdi. Ancaq ki belə bir müddət keçdi. Sonra gəldi uşaqlarının birinin yuxusuna gəlmişdi. Demişdi, o ki mən vəsiyyət elədim sizə verəsiz, onu itiribsiz, tapa bilmirsiz. O filan otaqdadır. Filan otaqda, məsələn şikafın içində, qalıb paltarların altında, götürün, verin, mən azad olun burdan. Uşaq durdu, dedi, axtarırsınız, tapa bilmirsiniz, mənə dedi. Getdilər, baxdılar, gördülər, necə deyib o cürdür. Bizim yaxın adamlardan deyil o. Getdilər, baxdılar, gördülər, ha oradadır. Apardılar, verdilər. Onun niyyəti düzüdü, icazə verdilər, gəldi, dedi. O ayırmışdı, gəldi, dedi. Qoymazlar gəlib xəbər verə. Qoymazlar gələ yuxuda da deyə hətta. İcazə verməzlər. Ora keçdün, day, oranın ixtiyarındasan. Dünya deyir ki, bildi güv eləyəsən, deyəsən, hələ tövbə eləyərəm. Ora baxmağın icazəsi var. Hədistə mən gördüm, təəccüb eləmədim mən. Çünki bilirəm ki, oranın nizam-intizamı necədir? O yazılıb Quranda, hədislərdə bizə deyiblər onu. Bilirik ki, orada da dünya kimindir? Orada bir kəlməyə icazə lazımdır. Burada da oturubsan səhərəcən, açıbsan ağzını, nə gəlir danışırsan? Bir kəlməyə icazə lazımdır orada. Hədis deyir ki, bəzi insanların ruhuna icazə verirlər, üçüncü gün gedir öz cəsədinə baxır. Öz meydi ki var, cəsədi dəfn eləyiblər. Ruha icazə verirlər, gedir bir dəfə baxır, qayıdır, gəlir. Amma narahat olur. Görür ki, deyəsən, ağzından qan tökülür. Görür, deyəsən, gözləri tökülüb yerə. Yeddisində icazə verirlər. Yeddini də mən görmüşəm. İndi sənədin mən hələ dəqiq deyə bilmərəm, oruçluq deyin. Onun gərək baxıla, görülə sənədi necədir. Amma hədislərdə belə gəlib ki, 7-ci gün bəzi adama, hamıya yox, bəzi adama icazə verirlər, ged öz meydüvə bax gəl. 40-ında icazə verirlər. Bəzi hallarda icazə verirlər, gəlib öz evinə baxa, balalarına baxa. Bax, belə deyir o. Ona görə də deyir, bax, ora belədir. Namaz gətiribsən, özüvə aiddir. Oruç gətiribsən, mənə nə gətiribsən? Mənə gətirdiyin şeylər, inşallah onları danışarıq. Çün namazdan dedim, qoy, bilin deyim, keçək öz bəhsimizə. O budur ki, deyir, o adamlar ki, namaz qılır, o özünə qılır. Mənə aiddir. O adamlar ki, azan olacağın durur, namaz qılır, o mənə qılır. O mənə qılır, o mənimkidir. Allahı sevən insanlar, onu mərifət gətirən insanlar ki, tanıyıblar onu, biliblər nədən xoşu gəlir, nə ona aiddir, onların xasiyyətləri budur ki, azan olacağın durub namaz qılırlar. Yarım saat ondan sonra da qılsa olar. Bir saat ondan sonra da qılsa olar. Ta gün orta namazın gün batana qədər qılmaq olar. Amma o özünküdür. Allahu Əkbər deyildi ki, durdun ayağa dəstəmaz aldın, gəldin oturdun səccadənin üstündə, namazı gözləyirəm ki, azan qutarsın durum namaz qılım, deyir, o mənimkidir. Bilirsiniz niyə? Niyə? Da indi, bün deyəsən belə olacaq, amma bu niyəni deyə qeyb yoxdur. Niyəsi budur? Niyəsi budur ki, qısasın mən deyim, inşallah genişi qalsın soruya. Niyəsi budur onun? Bax, Bakıda günorta azanı neçədə olur? 39-da. Bugün məsələn 39-da. Belə deyim. Yaxşı. Sabah neçədə olacaq?
Sübh azanı neçədə idi bu gün? Məsələn 20, məsələn 20 dəqiqədə. Sabah neçədə olacaq? Gəlir də bir dəqiqə, bir dəqiqə gəlir bir yandan. Olur 19. Bir gün olacaq 18. Axşam necə? Bir dəqiqədə o başda. 9-a işləmiş 20 dəqiqə məsələn. 20 dəqiqə işləmiş iftardır, azandır. Sabah neçədə olacaq? Bir dəqiqə fərq eləyəcək. Bu dəqiqələr hardan yaranır? Bu dəqiqələrin mənası var. Bir, məsələn, günləri məşəddə bizim saatinə, bura saati, bura saati İranda yarım saat qabaqdı indi. Məsələn, indi 2-yə qalır 15 dəqiqə, orada 3-ə 15 dəqiqə işləyib. Məşəddə bugün günorta azanı neçədə olub? Günorta azanı bugün olub, məsələn, neçə? Nəyə? 2-yə 9 dəqiqə. Sən denən birin yarısında, çün orada tez olur. Tehranda neçədə olur? Birdə. Ərdəbildə neçədə olur? 20 dəqiqə işləmiş. Görürsən, zamanlar fərq eləyir. Bakıda sübh 5-də azandı. Gedirsən Tiflisdə 20 dəqiqə işləmişdi. Belədir də, düzdür bunlar. Bu da bir mənim sözüm deyil ki, bunu siz də bilirsiniz. Amma bilir bunu. Yaxçı. İndi Bakıdan çıxırsan, gedirsən Tiflisə. 2-də burada azandı. Tutalım. 1-də. 1-də günorta azanıdır. Tutalım ki. Gedirsən 10 kilometr gedirsən o yana, bir dəqiqə işləmiş azandı. 30 kilometr gedirsən 2 dəqiqə işləmiş azandı. Şamaxıda 5 dəqiqə işləmiş azandı. Ağsuda 8 dəqiqə işləmiş azandı. Göyçayda 10 dəqiqə işləmiş azandı. Bax bala-bala gedirsən, Gəncədə görürsən ki 13 dəqiqə işləmiş azandı. Ta Tiflisə qırmızı körpünü keçirsən, Tiflisdə 20 dəqiqə işləmiş azandı. Sübh 5-də burada azandı, amma 6-ya 20 dəqiqə işləmiş orada azandı. Görürsən, məkanlar getdiyicən dəqiqələr fərq eləyir. O ki, Quran deyir məğaribi məşariq, çünki məğrib bir dənədir, məşriq də bir dənədir. O yerdən ki, bugün gün çıxıb, sabah oradan çıxmır. Bir milli də olsa keçir o yandan çıxır. Bir santim də olsa biraz o yandadır. Dünənki yerdir. Nəticəsi də budur ki, bugünkü burada namaz qılırsan, bir dəqiqə sabah fərq eləyəcək. İndi ki burada namaz qılırsan, 10 kilometr o yana fərq eləyir. 10 kilometr o yana bir dəqiqə işləmişdi. Düzdür. Ta gedir Tiflisə, Tiflisdən də əyə vaxtın var, yeri get, haracan gedə bilirsən, get. Dəqiqə-dəqiqə fərq eləyəcək. İndi əgər, mənim sözüm budur, indi əgər hər yerin adamı, Bakı, ondan sonra çıx yavaş-yavaş kətlərə bir-bir. Keç Sulu Təpədən, Ceyran, Vatandan, nə bilim, ta yavaş-yavaş get çıx, hey, mərəzədən belə get çıx Şamaxıya. Hər bir kəndin cəmatı öz kəndində, öz şəhərində namaz qılsa, bir də burada namaz qılınır, hə? Burada qutarmamış 15 kilometr o yana bir dəqiqə, iki dəqiqə işləmiş olur, axı. Onlar başladı namaza. 50 kilometr getmiş o yana, 5 dəqiqə işləmiş, onlar başladı namaza. Çün hamısı azan olacağın qılacaqlar, belədir. Onda, sutqada, hər saniyə yerə baxsan, biddə səcdədədir. Düzdür. Sutqanın hamısında, hər saniyə,
Çıxasan göydən yerə baxasan, görərsən ki, bir iddə səcdədədir. Bakıda səcdədə olanlar hələ qutarmamış, 20 kilometr o yana onlar düşdü səcdədədir. Onlar qutarmamış, 50 kilometr o yana gedirsən düşdülər səcdəyə. Bax, hamısı bunlar səcdədən qalxan kimin onlar gedir səcdəyə. Bunlar qalxan kimin onlar gedir səcdəyə. Sutkada hər dəqiqə, hər saniyə yerə baxsan, görürsən bir iddə səcdədədir. Hə? Allah onu istir. Sənin namazı neynir? Sənin namazın onun üçündə səni cənnətə aparar. Qıl sənə can sağlığı, o sən, o da cənnət. Təbrik edirəm səni, buyur cənnətə. Amma deyir, mənim adamım deyirsən. Mənim adamım odur ki, onu pozmaya. Onu pozmaya, qoya mən hər vəxt baxanda görən bir iddə səcdədədir. Amma əgər o kəndin adamı namaz qılmasa necə? Əvvəl vaxt qılmasa necə? Bir saat sonra qılsa, orada səcdə yoxdur. Düz deyir, belədir, deyir, o mənim adamımdır, onu xoşduyuram, ehtiyacım yoxdur ona da. Deyəsən, birdən qılmaram, qoy qılmayım, məsələn, görmına neynərəm, heç nə, məni heç nə eləyə bilməzsən. Heç yer üzündə bir nəfər namaz qılmasın, əvvəli vaxt səhlidir, heç axiri vaxtə də qılmasın, mənim nəyimə lazımdır. Amma onu xoşlayıram ki, baxanda görən bir iddə səcdədədir. Ona həssasiyyəti var Allahın. Ona görə də deyir ki, hər yerdə azanı oldu, Əzraili göndərir, deyir, bax. Əzraili ilə Peyğəmbər Meyracda görüşüb. Meyraca Peyğəmbər getmişdi, səfərə getmişdi ora. Oru cəzib dolanmağa getməmişdi ki. Aparmışdı orada onu təlim verən. Özü nə lazım idi, dedi. Ya Əhməd, ya Əhməd. Allahümme salli ala Muhammed, ali Muhammed. Özü nə lazım idi, buyurdu. Ondan sonra mələkələrlə görüşüb. Neçə nəfərlə görüşüb, onlarla nə danışıb, hədislərdə Həzrət özü buyurur. Deyir, Əzrail ilə danışdım, mən belə dedim, o da belə dedi. Əzrail ilə orada danışanda o söhbətlərin içində bu var. Deyir, Allah mənə əmr eləyib. Hər zaman ki, azan deyilir, hər yerdə mən baxıram insanlara. O insanlar ki, azan deyilcəyin dururlar namaza, onları mən qeyd edirəm. O gün ki, məni göndərəcək onların ruhun alam gətirəm, məni görəndə onların əlləri əsəcək. Allah o gündə hamıya rəhm eləsin inşallah. Amin. Deyir, məni ki gördü Əzraili görəndə belə olur. Əzraili görəndə özündən gedir, qorxu gəlir. Gördü ki, da gəldi. Deyir, o adamları ki, mən baxırdım, azan deyiləndə dururdular namaza, mənə icazə veriblər. Onlara deyəm ki, qorxma, sən bizim adamımızsan, narahat olma. Necə lazımdır səndən rəftar eləyəcəyəm, səni mənə tapşırıblar. Görürsən bəzi adamı, yuxarıdan tapşırırlar, gedir işinə, hara gedir yaşıl ışıqdır, belə deyir. Deyir, qiyamətin günündə də bu cür olacaq. O zaman ki, insanın Əzrail gəldi canın ala, hədis belə deyir, deyir, o adamlar ki, azan deyiləndə dururdular namaza, Əzrail deyəcək, sən mənliksən, narahat olma. Dilün əgər topuq vırır, sözü deyə bilmir, mən sənə öyrədəcəyəm, la ilahə illəllah deyəcəksən, narahat olma. Onu deyəndən sonra sənin canı belə alacağım ki, elə bil, bir dəstə gül verirəm sən, onu iyiləyəcəksən, gözü açacaqsan, görəcəksən ki, cənnətdəsən. Onu verəcəyəm, deyir, mən də ona onu verəcəyəm. O adam ki, mən istədiyimi eləyəcək, mən də ona biləcəyəm nə verəcəyəm. Çünki o keçdi komandanın içindədir.
müdürün necə komandası var, xüsusi dəvətlərində hamısında onlar var, pərvərdiqar aləmində xüsusi adamları var. Kümel duasında deyirsən, ilahi, mənə yer ver sənin cəvarində. Cənnətdə sənin cəvarində o adamlar ki, sənin xüsusi dostlarındır, avliyadır sənə, onlara xüsusi yer verəcəksən, mənə də orada yer ver. O insanlardan biri, dünyada mən özüm gördüyüm şəxsiyyətlərdən biri, həqiqətən ömrümdə çox şadam, Allaha razıyam, həmişə şükür eləyərəm ki, mən tarixdə, kitabda oxuyam, yox, Xümeynini yaxından görmüşəm mən. Ona həmişə mən Allaha şükür eləyərəm. Çün zaman keçdikcə bilinəcək ki, o necə bir şəxsiyyət idi. 70 il, 80 il deyirlər, bir dəfə namazı vaxtından keçib. Bir dəfə. Allahım. Allah rəhmət eləsin, onun böyük oğlu, o da müştəhid idi, tərbiyə eləmişdi onu yerində qoymaq üçün. Deyir ki, o oğlu deyir, anama dedim ki, Nəcəfdə olanda, belə yadıma gəlir, Nəcəf sözü indi bəlkə də Nəcəf ola bilər, ya Nəcəfdən qabaq, amma mənim Nəcəf yadıma gəlir. Deyir, anama dedim ki, atam büyünləri görürəm ki, yaxşı döyür, gülmür, danışmır, tutulub, narahatdır, elə bil ki, adam hiss eləyir ki, danışdırsam ağlayar. Nə olub? Deyir ki, onun süb namazı vaxtından keçib bir gün. Deyir, ömürdə bir dəfə olub o. Ömürdə bir dəfə olub. Heç şəxs deyir, onu danışdıra bilmirdi. O qədər narahatıdır ki, mənim namazım bir neçə dəqiqə əvvəli vəxtdən keçib. Belə bir şəxsiyyət idi o. Elə bilirsən, dünyanı təsərrüf eləyib silahla. Elə bilirsən, dünyanı təsərrüf eləyib orduna. Ha, Redon ordusu. Nəcəfdə padvalda oturmuşdu, kansineri də yox idi. Dedilər, kansineri al özüvə, dedi, hər vaxt cəmaatın hamısının olsa, mən də axirinci adam olacağım ki, özümə kansineri alam. Amma milyonlar aylıq verirdi tələbələrə. Nəinki kasıbıdı, yoxsuludu, yox. Milyonlar onun şotunda pul var idi. Təqlid eləyənlər hamısı tökürdü, təqlid elədiyi müştəyidə. İslamın qanunu budur ki, bir insan bir müştəhidə təqlid eləyir, xumsun da verir ona, bu siyasi bir şeydir. Bunu Allahın qanunu deyir, İslamda bu var. İndi şahın xoşuna gələ, şahın acığı gələ, cəmaat elə öz işin görürdü. Və o işi də görürdü. Ayda neçə min tələbənin maaşını o verə bilirdi. Amma kansiner almadı. Dedi ki, çün hamının yoxdur. Elə ki, tələbələrin hamısının kansineri oldu, millətin hamısının oldu, axirinci adam mən olacağım. Bax, o padvalda oturmuşdu, onun silahı yoxdu ki, onun ordusu yoxdu ki, onun qudrəti oydu ki, gecə yarısı qazanmışdı. İslam peyğəmbərinə Allah niyə vacib eləyib? Gecə namazın. Özdə bizimki kimin yox. Biz duraq 11 rəkət namaz qılaq və səlam. Gecə namazın qıldıq qutardı. Amma peyğəmbərə belə olmaz. Gecə yarıdan ki keçdi. 2 rəkət qıl. Yarım saat yat. Du 2 rəkətdə. Get dəst namaz alca 2 rəkətdə qıl. Yenə 1 saat keçdi. Get dur ayağa. Get dəst namaz al. Cətəzdən 2 rəkətdə qıl. O cür o cür vacib eləmişdi. Çünki o mənəviyyət olmasa, peyğəmbər gecəni yazsa, ümmət nə olar bə? Ümməti çəkib aparan onun mənəviyyətidir, onun qudrətidir, pərvərdiqar aləmin inayətidir. Odur ki, bax, əvvəl vəxt ustası oyudur.
Huzuri qəlbin ustası oyudur. Mənim ustadlarımdan biri, indi ustad deyəndəki ustad məqamda bir adam idi mən üçün. Çox da ürəkdən sevdiyim insanlardan biri, nurani bir insan idi. Həm alim idi, həm də əhli mərifət idi. O mənə danışırdı. Deyirdi, mən Nəcəfdə, imam da Nəcəfdə idi onda. İmam Xümeyni Nəcəfdə olan zamanda sürgün idi. Deyir, orada mən özümə ustad axtarırdım. Bir dənə əxlaqi ustadım olsun, rəhbər. Əxlaqi rəhbər özümə seçən bir dənə. Siyasi rəhbər yox. İrfan ustadı özümə axtarırdım. Filan ağanı dedilər var, filan ağanı dedilər var, neçə nəfərdi var idi, onları göstərdilər. Bir gün deyir, mən münacat elədim ilahi, mənə bir nəfər göstər ki, mən özümü, mərifətimi, irfanımı, əxlağımı ona tapışırım. O deyən kimin eliyim, ki yolu çaşmayım. Deyir, çox yalvardım Allaha, şəxsən mənim özümə danışırdı bu. Deyir, mən yalvardım Allaha, yatdım, yuxuda gördüm, bir nəfər gəldi. Dedi ki, sən axtardığın ustad uzaqdadır. Sabahları, sübdürəyəğa azana bir saat qalanda, dayan Əli əleyhissalamın hərəminin qabağında, filan qapının ağzında dayan. Filan saatda dəqiq görəcəksən, bir seyyid gəldi keçdi. Onun arxasıysan gedəcəksən, dayanacaq filan yerdə, orada namaz qılacaq. Namazlarından biyaz qılacaq, gələcək, dayanacaq Əli əleyhissalamın zərihinin kənarında oturacaq yerə. Oturacaq yerə Əbu Həmzə-i Sumalinin duasını əzbərdən oxuyacaq. Uzun duadır, neçə səhifədir, məfatihdə var. Deyir, onları əzbərdən oxuyacaq. Sən ona baxarsan, elə ki o qutardı, gedəcək yenə öz yerində dayanacaq, namazlarının qalanını da qılacaq, süb azanı olana qədər, süb azanı olandan sonra namazın qılacaq, yenə həmin qapıdan çıxıb qayıdıb gedəcək, saatına can, dəqiqəsinə can deyir mənə dedilər, durdum, gördüm, hələ vaxt var, çatdıra bilərəm. Hazırlaşdım, dəstəmaz aldım, gəldim, dayandım həmin qapıda. Düz o saatda deyir, gördüm, bəli, bir seyid gəldi. Tanıyıram, ustaddı, ustadların böyüküdür, tanıyıram, keçdi. Deyir, getdim dalıcan, gördüm, hə, o deyən yerdə dayandı. Namazları qıldı, gəldi, oturdu. Əli əleyhissalamın hərəminin kənarında oturdu yerə. Deyir, oturanda bildim, dayı, şübhəsiz budur. Qulaq astım, arxada oturdum, gördüm Əbu Həmzə-i Sumalini dəftərsiz, kağızsız oxuyur. Orada deyir, yəqin elədim ki, mən axtardığım budur. Gəldi namazların da qıldı, süb namazında qıldı, uzaqdan baxıram, ta gözlərimlə yola saldım, həmən qapıdan çıxdı, getdi. O, ağay Xümeyni, imam Xümeyni rəhmətlik. Bir ömr özün düzəldib, islah eləyib, Allah deyən kimin eləyib. Gücü də var idi ki, dünyanı çək özü ilə. İndi ki, dünyada bu oyunlar yaranıb, bu oyunlar hamısı onun nəticəsidir. Onun nəticəsidir bu oyunlar yaranıb. İslam hardaydı, padvallarda. İndi çıxıb dünyanın hər yerindədir, ona görədir, narahatdılar bunlar. O qudrət hər kəsdə olsa, o mənəviyyət hər kəsdə olsa, Allah ona himayət eləyər, kömək eləyər, Allahın öz adamı olandan sonra dua da eləyər, qəbul olar. Öz adamımdır, dua eləyər, qəbul olar. Mərhəmət eləyər, irfan verər, əxlaq verər, mərifət verər, pərdənin arxasından göstərər. Bu, yəni xasiyyəti belədir, mənəviyyətin xasiyyəti belədir. Allah hamımızı bizim o insanlardan eləsin ki,
Allahın bəndəsidir, xalis bəndəsidir və Allah onların heç birisini cavabsız qoymur. Günləri imamın düz dünyadan gedən günüdür, il dönümüdür. Mən gözümlə gördüm. 5 milyon nəfər o sürgünlükdən gələndə Tehran'da onu qarşıladı. Amma 10 milyon nəfər apardı qəbrə qoydu. 10 milyon nəfər apardı qəbrə qoydu. Nə tabut kərə gəldi, nə cəmaat mümkün oldu. Vertolyota qoydular, apardılar qəbrin kənarında. Tabutu çıxartdılar, mən gözlərimlə görmüşəm bunları. Tabutdan çıxardandan sonra cəmaat bücür yıxıldı, yerə torpağı dırnaqları ilə qazırdılar. Ta inki gördülər mümkündür. Dəfn mümkün olmadı. Hətta dedilər kəfəndən də cırıldı bir qədər, qoydular qutuya, yenə də qalxdı. Ta inki kəfəni deyirlər, dəyişdilər, ondan sonra gəldilər, çox zəhmətlə ta onu dəfn eləyə bilərlər. O cür elərsən, Allah da onu verər sənə. O ölkələri ki, Afrikada İslamın adını eşidib, imamın deyil adını eşidib. İslamı eşidənlər onu da eşidib. Nə olar bir iddənin acığı gələndə? Nə olar bir iddənin xoşu gəlməyəndə? Bir adamdan hamının xoşu gəlməz ki. Heç Peyğəmbərdən də hamının xoşu gəlmirdi ki. Amma Allah öz işini görər və Allahın qanunu və qaydası budur. Allah bizi öz nəzərindən ayrı salmasın. Əs-salamu aleykə ya Əbə Əbdillah. وعلى الأرواح التي حلت بفنائك عليك مني سلام الله عليه وبقي الليل والنهار ولا جعله الله آخر العهد مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعظم الأعز الأجل الأكرم وبالحسين يا الله يا الله Ya Allah, Ya Allah, Ya Allah, Ya Allah, Ya Allah. İlahi, əllərimizi naumid qaytərmə. Amin. İlahi, dualarımızı müstəcab elə. Amin. İlahi, hacətlərimizi rəva elə. İlahi, aqibətimizi xətmi bi xeyr elə. Amin. İlahi, günahlarımıza qələmi əff çək. Amin. İlahi, ölənlərimizə rəhmət elə. Amin. İlahi, hamının şəri'i olan hacətlərin rəva elə. Amin. Ölən günə kimin ruzi həlal bi minnət mərhəmət elə. Amin. İlahi, xəstələrimizə şəfa kəramət elə. Amin. İlahi, nəzərdə olan xəstələrə şəfa kəramət elə. Amin. İlahi, iltiması dua deyənlərin hacətlərin rəva elə. Amin. İlahi, onları ki, uzaqdadılar, xaiş eləyiblər, onları dua eləyək. Hamıların səlamət elə. Amin. Pərvərdigara müsəlmanlara izzət kəramət elə. Amin. Müsəlmanların izzətin pozanlara lənət elə. Amin. Pərvərdigara izzətün cəlalın xatirinə dualarımızı, ibadətlərimizi sənə layiq olmasa da bizdən qəbul elə. Amin. Bu ayın feyzindən bir nəsib eləmə. Amin. Axir Ramazanımız qərar vermə. Amin. Pərvərdigara imam zəmanımızə xalis olan salamlarımızı çatdır cinan. Mübarək olan qəlbin bizdən razı elə. Həzrətin zuhurində təcil elə. Bi haqqi Muhammedin və alih
وبالفاتحة مع السلوات.